Salam dəyərli izləyicilər. Bu gün sizlərlə türk mətbəxinə məxsus olan qarğıdal unundan ləzzətli bir halva hazırlayacağıq. Bunun üçün ilk öncə şərbətdən başlayırıq. Şərbət üçün bizə 1 stəkan və yarım süd, 1 stəkan şəkər tozu və bir stəkan su lazımdır. Bunları ocağın üzərində qarışdırırıq. Qaynamağına ehtiyac yoxdur. İcinib şəkəri əriməyi kifayət edər. 100 qram kərə yağını tavada əridirik. Üzərinə 2 stəkan qarğıdalı un əlavə edirik. Mənim istifadə etdiyim bu abadunlardır. Unu ocağın zəif gözündə qovururuq. Təkrər deyirəm, zəif gözündə. Çünki altın xodun çox versəz yandıra bilərsiz. Qarğıdalı ununun çox gözəl ətri olur. Hələ yağla isinməyə başlayanda o ətir evdən getmir. Qovrulmağa başladığı zaman bir az qırdalanmış quz və yaxud da fındıq ürəyli sams istəyirsə əlavə edib bir 5 dəqiqə daha qovurursunuz. Hazır olan unumuzun üzərinə əvvəlcə südlü şərbətimizin yarısını əlavə edib bir az qarışdırırıq. Daha sonra isə digər qalan hissəsini əlavə edib yaxşıca qarışdırırıq. Əgər videomı bura qədər izləmisinizsə, kanalıma abunə olub like atmağı unutmayın. Keçək halvamıza Alvamızı yaxşıca qarışdırdıqdan sonra qazın üzərindən götürürük. Ağzına bir salfetka qoyub qapağını bağlayırıq, dəm almağını gözləyirik. Bir yarım saat daha dəm aldıqdan sonra servis edə bilərsiniz. Hazır olan halvamızı mən 2 qaşıq arasında forma verdim və bucür servis etdim. Siz də ürəyiniz nəcür istəyir, ocür forma verə bilərsiniz. Hazırlayıb yeyəcəyik onu. Hər bir kəsə indidən ləş olsun.